Axır ki bu da oldu. Free Fire artıq bizi başa düşür. Köhnə pek geri qayıdır. Hamıya salamlar millət. Necəsiniz va? Ne? Millət, bu gün Rus serverinə yeni gələcək olan etkinliklər haqqında sizlərə məlumat verəcəm. Bir də axır ki Free Fire bizi başa düşür. Köhnə pek yenidən oyuna gələcək. Yeni güncellemə haqqında daha çox məlumat toplamaq isteyenlər varsa, videonun qabağı vermədən tam axırına kimi izləsin. İlk öncə, yeni güncellemədən artıq Köynəpek oyuna qayıdacaq. Köynəpek əvvəlki kimi olmayacaq, sadə qrafik və dizayn cəhətdən yüksək olacaq. Free Fire haqqında daha çox məlumat toplamaq isteyenlər varsa, kanala abunə olub bildiriş açıb belə videoların paylaşılmasından xəbərdar olsun. Bu Köynəpek yeni güncellemədən artıq oyunda olacaq. Yeni ilə görə dekabrda Free Fire bənövşə elmas etkinliyi gələcək. Bunu Rus serverinin rəsmi admini açıqladı. Bu gəldikdə hər kəs pulsuz şəkildə ifadələr, silah desenləri, alt dəyiştirmə kartı və başqa-başqa əşyalar qazana biləcək. Bənövşə elmas etkinliyində sizdə elmas istəmir. Sadəcə oyun oynayırsınız, sizə bənövşə elmas verilir və bu elmas vasitəsi ilə siz burada gördüyünüz əşyaları ala bilərsiniz. Free Fire belə etkinliklər gətirməyi mənca çox əladır. Heç ifadəsi elması olmayan ifadəsi olur. Yaxında, yəni dekabr ayında yeni ilə görə Rus serverinə çox super bir kinə gələcək. Bu etkinlik vasitəsi ilə burada gördüyünüz əşyaları biz qazana biləcəyik. Necə qazana biləcəyik? Oyun oynayırıq. Bizə bu ulduzlardan verir. Ulduzlar vasitəsi ilə bizlər burada gördüyünüz əşyaları ala biləcəyik. Etkinlik yenə də dediyim kimi dekabr ayında Rus serverinə gələcək. Bunu köhnə oyunçular bilər. Əvvəllər Rus serverinə etkinlik gətirmişdilar. Bu etkinlik vasitəsi ilə bizlər pulsuz şəkildə qardan adam kostümünü ala bilərdik. İnşallah yenə də dekabr ayında bu etkinlik Rus serverinə gələcək. Qəsəmlət videodan bu qədər. İnşallah gələn səfər yeni bir video ilə gələcəm. Kanalla ilə da olmayan varsa abun olsun like atsın yorumlarda abun oldum like atdim yazıp adınızı bırakın nəsamillər sağ olun salamət qalın